Paytaxtda yerləşən 5 volt 9 nömrəli şəhər, 1-2 nömrəli uşaq stomatoloji və 1 nömrəli tələbə poliklinikasında, Müharibə Veteranları Respublika Xəstəxanasında Redkin kabinetlərinin fəaliyyəti dayandırılıb. Nüvə və radioloji fəaliyyətin tənzimləməsi üzrə Dövlət Agentliyinin nəzarət yoxlama tədbirləri nəticəsində məlum olub ki, bu kabinetlər icazəsiz və radiasiya təhlükəsizliyi tələblərinə riayət edilmədən fəaliyyət göstərir. Aparılan nəzarət yoxlama tədbirlərinin məqsədi tip məsələlərində radioloji fəaliyyətlə bağlı radiasiya təhlükəsinin təmin edilməsi, onların xüsusi icazə alınması prosedurunun köməkli göstərilməsi məqsədini daşımışdır. Təbib hər bir ekoloji təhlükəsi amilinə böyük əhəmiyyət verir və tabeli tibb müəssisələrində bu sahədə vəziyyətinin daha da yaxşılaşdırılması istiqamətində fəaliyyətini davam etdirir. Radiasiya təhlükəsliyi və digər hallar aşkar olunduqda isə Aidiyyatı Nazirliklə əməkdaşlıq çərçivəsində məsələnin ən qısa zamanda həlli icra edilir. Eyni zamanda onu da qeyd edim ki, təbib olaraq tibb müəssisələrində işin düzgün qurulmasının tərəfdarıyıq. Tərəfimizdə mütəmadi olaraq daxili monitorinqlər də həyata keçirilir. Bəs hansı halda tibb müəssisələrinin retkin müayinə fəaliyyəti qadağan oluna bilər? Bütün müəssisələrdə şərait fərqlidir. Bir çox müəssisələrdə, yəni aparılan yoxlama nəticəsində hansı ki qurğuların istismarının məhdudlaşdırılması, rentgen kabinetlərinin istifadəsinin məhdudlaşdırılması o halda aparılır ki, orada məsəl üçün yaşayış binasının, həmin rentgen kabinetlər yaşayış binasının altında yerləşir. Və yaxud orada radiasiya təhlükəsizliyi ilə tədbirlər yerinə yetirilməmişdir. Qanunvericiliyə əsasən yaşayış binalarının birinci mərtəbəsində fəaliyyət göstərən tibb müəssisələrində rentgen aparatı quraşdırılması qadağandır. Bu cihaz qeyri-yaşayış binalarında ola bilər. Fövqəladə Hallar Nazirliyi vətəndaşlara rentgen və kompüter tomografiya müayinələri üçün yalnız xüsusi icazə əsasında fəaliyyət göstərən tibb müəssisələrinə üz tutmağı tövsiyə edir. Turanə Tağızadə, Əli Ələkbərov, ATV Xəbər.